Salam, hər vaxtınız xeyir olsun, dəyərli Kanal 13 izləyiciləri. Bugünləri sizinlə çox maraqlı bir mövzuya toxunacağıq. Bugünkü müsahibimiz Natiq Cəfərdir. Natiq bəy, xoş gördük. Xoş gördük. Natiq bəy, son günlər cəmiyyətdə belə bir fikir dolaşır ki, Naxçıvan Muxtar Respublikasının muxtariyyətinin ləğv edilməsi və Azərbaycanın digər iqtisadi rayonları kimi idarə edilməsi. Ümumiyyətlə, Naxçıvan Muxtar Respublikasının muxtariyyətinin ləğv edilməsi mümkündür mü? Təbii Azərbaycan Konstitusiyasına görə Azərbaycanın ərazi formatı və ərazi quruluşu, idarə etmə, inzibati ərazi idarə etmə quruluşu Azərbaycan Konstitusiyasının Konstitusiyasına görə Azərbaycan dövlətinin müstəsna hüququdur. Müxtəlif beynəlxalq öhdəliklərin olduğu ilə də bağlı məsələni önə çəkənlər var, məsələn, Qars müqaviləsini önə çəkənlər var. Orada da iştirakçılardan biri Türkiyədir. Və Türkiyə ilə Azərbaycan, əgər bu məsələdə ümumi bir razılığa gəlsə və Azərbaycan Konstitusiyasına görə ərazi vahidlərinin formalaşdırılması bizim müstəsna hüququmuzdursa təbii ki, ləğv etmək mümkündür. Burada hansısa bir beynəlxalq müqavilələrə istinad etmək və yaxud da hansısa kimlərdənsə belə deyə icazə almaq ehtiyac yoxdur buna. Azərbaycanın bu müstəsna hüququdur. Amma bunun əvəzində nə təklif olunacaq? O maraqlıdır. Bu bir. İkincisi də bu niyə bu məsələ gündəmə gətirilib? Belə bizim tərəfimizdə də illərdir, dəfələrlə də gündəmə gətirmişik. Çünki beynəlxalq danışıqlarda Xankəndi və ətrafında yaşayan erməni əsilli azərbaycanlıların hansısa bir formada yaşama statusları ilə bağlı, siyasi yox, məhz yaşama statusları ilə bağlı məsələlər gündəmə gəlir. Və son zamanlar beynəlxalq tədbirlərdə, şəxsən mənim də iştirak elədiyim beynəlxalq tədbirlərdə Ermənistan tərəfinin gözləntisi həm də ondan ibarətdir ki, heç olmasa Naxçıvan Muxtar Respublikasına bənzər hüquqlarla bağlı o Xankəndi və ətrafında yaşayan ermənilərə hüquqları tanıyın. Və bu bir president yaradır. Yəni, Naxçıvanın mövcudiyyəti, avtonom respublika kimi mövcudiyyəti bir president yaradır. Və bu, Azərbaycanın Qarabağ bölgəsinin, yəni Xankəndi və ətrafının gələcək taleyində də müəyyən maniyələrin yaranmasına səbəb olur. Və buna doğru atılan addımlardan biri də İlham Əliyev, Azərbaycan prezidentinin 14 iqtisadi rayonun yaradılması ilə bağlı bir fərmanı da olmuşdu, xatırlayırsınızsa, 2 ilə yaxın bundan öncə. Orada Naxçıvan iqtisadi rayonu termini keçir. Qarabağ iqtisadi rayonu terminində keçir. Şərqi Zəngəzur iqtisadi rayonu terminində keçir. Amma bu iqtisadi rayon idarəetmə forması deyil. Sadəcə iqtisadi inteqrasiyanın xəritəsidir, belə deyək. Yəni, rayonların özlərinin idarəetmə forması deyil. Növbəti mərhələdə, əgər bu inzibati ərazi bölgüsünə çevriləcəksə və düşünürəm ki, çevriləcək, bu zaman Naxçıvan Muxtar Respublikasının bir xüsusi bir statusunun olmasına ehtiyac qalmır. O cümlədən Xankəndinin xüsusi bir statusunun olmasına ehtiyac qalmır və nəticə itibarilə Azərbaycan 14 iqtisadi rayondan 14 inzibati ərazi vahidindən ibarət olan unitar bir dövlətə çevrilir. Belə olan tədqiqdə ki, əgər bu ərazidə muxtariyyət götürülsün, misal üçün, Naxçıvan muxtariyyəti götürülsə, bu, heç şübhəsiz ki, gələcəkdə Xankəndinin də aqibətinə təsir göstərə bilər. İdarə etmə mexanizmləri hansı formada ola bilər? Yəni, Avropada və Türkiyədə olduğu kimi, bələdiyyələrin səlahiyyətləri artırıla bilərmi? Yəni, bələdiyyələr idarə etmə funksiyasını icra edə bilərlərmi? Əslində, məntiq də bunu deyir və Azərbaycan tərəfinin belə çox defansiv bir münasibəti var kənardan. Qarabağın statusu ilə bağlı hansısa bir formada, məsələn, məsələlər qaldırılanda Azərbaycan prezidenti və Azərbaycan rəsmiləri haqlı olaraq deyirlər ki, status məsələsi olmaz. Yəni, heç bir statusdan söhbət gedə bilməz. Bu yanaşma doğru olsa da, burada bir müdafiə elementi də var. Əslində, bələdiyyə də statusdur. Bələdiyyənin özü statusdur. Ona görə də bu məsələnin də həlli, həm Naxçıvan məsələsinin həlli, Azərbaycanın da üzv olduğu Avropa Şurasının yerli özünü idarə etmək xartiyası var, hansını ki, Azərbaycan da ratifikasiya edib və yerinə yetirməyən yeganə Avropa Şurası ölkəsidir yeri gəlmişkən. Çünki böyük şəhər bələdiyyələrinin yaradılması və mer seçkiləri bu xartiyada öz əksini tapıb və Azərbaycan yeganə Avropa Şurası ölkəsidir ki, seçilmiş meri yoxdur, şəhərlərin seçilmiş meri yoxdur. Bundan öncə Ermənistan idi, 2009-cu ildə Ermənistan bu xartiyanı tam ratifikasiya elədi və İravanda və başqa şəhərlərdə yerli özünü idarə etmə orqanları, o cümlədən mer seçkilərinə start verildi.
Azərbaycan da indi bunun gərəyini yapmalıdır, necə deyərlər. Və Azərbaycan əgər belə bir konstitusion islahatlara gedəcəksə, yeri gəlmişkən bunların hamısı üçün, bu dəyişikliklər üçün mütləq konstitusiya referendumu lazımdır. Konstitusiya islahatlarına gedəcəksə, yerli özünü idarə etmənin gücləndirilməsi şərtdir. Bu o deməkdir ki, məsələn, Naxçıvanın misalını da götürsək, Naxçıvan inzibati ərazi vahidi kimi olacaq. İnzibati ərazi vahidi kimi və inzibati ərazi vahidi kimi ərazisində yerləşən şəhərlər, rayonlar özlərinin icra başçıları əvəzinə bələdiyyə sədrlərini seçəcəklər, birbaşa seçkilərdə və bələdiyyələrin səlahiyyətləri artırılmalıdır mütləq. Amma mərkəzi hökumətində bütün 14 inzibati ərazi vahidində olduğu kimi Naxçıvanda da prezidentin xüsusi nümayəndəsi olacaq. Və prezidentin xüsusi nümayəndəsi orada qanunvericiliyin və konstitusiyanın maddələrinin yerinə yetirilməsinə nəzarət edəcək. Xüsusi özəl hallarda idarə etmənin üzərinə götürülməsi, yəni fövqəladə hallar, bu təbiət hadisələri də ola bilər, xaricdən müdaxilələr də ola bilər. Yəni xüsusi hallarda idarə etməni öz üzərinə götürə bilər. Bu fransız modelidir. Əslində Türkiyənin də götürdüyü model budur. 81 vilayət var bilirsiniz ki, Türkiyədə. Onlara valilər təyin olunur. Amma bələdiyyələrdə də, böyük şəhər bələdiyyələrində də birbaşa seçkilər olur. Yerli özünü idarə etmə institutlarında böyük səlahiyyətləri var. Buna bənzər Azərbaycan spesifik xüsusiyyətlərini də nəzərə almaqla mənə elə gəlir ki, belə bir idarə etmə modelinə keçid artıq labüddür. Birincisi həm də ona görə ki, yerli özünü idarə etmə institutlarının formalaşması mərkəzi hökumətin də yükünü azaldacaq. İkincisi isə o icra hakimiyyəti institutu özünü doğrultmaq. Artıq da prezident də bunu tənqid eləyir, vətəndaşlar da tənqid eləyir. 8 səfələmirəmsə icra hakimi həbs olunmuşdu, 11-ə yaxın işdən çıxarılıb. Amma heç bir dəyişiklik yoxdur, heç bir pozitiv dəyişiklik yoxdur bu sahədə. Çünki bu institusional olaraq özünü doğrultmur. Bu əslində birinci katibin adının dəyişdirilməsi idi, Sovetdən qalma bir model idi. İndi özünü doğrultmursa və hamı narazıdırsa, elə hakimiyyətin özü də narazıdırsa, deməli bu ləğv edilməlidir. Bu ləğv ediləcəksə yerinə seçilmiş icra hakimiyyəti ya təyin olunmuş icra hakimiyyəti başçılarının əvəzinə seçilmiş rayon və şəhər başçıları gələcək, merlər gələcək və bu da mərkəzi hökumətə həm də ona görə sərfəlidir ki, bugünkü idarə etmə modeli effektiv deyil. Bugün regionlarda, rayonlarda, şəhərlərdə adi məişət problemlərinə görə belə mərkəzi hökumətə müraciət olunur. Su problemi olsun, kanalizasiya olsun və yaxud da yol problemi olsun, infrastruktur problemi olsun. Hamısı mərkəzi hökumətə məktub yazır və mərkəzi hökumət də, prezident administrasiyası da bununla məşğul olmaq məcburiyyətində qalır. Bu, doğru və effektiv bir idarə etmə modeli deyil. Yerli özünü idarə etmə institutları güclənəcəksə, onların səlahiyyətli artacaqsa, deməli onlar yerli problemləri, o cümlədən su, işıq, qaz problemləri, zibil təmizliyi, nəqliyyat problemi, tıxac problemi, parklanma problemi, bu tipli problemləri öz üzərinə götürəcək. Bu, mərkəzi hökumətin də yükünü azaldacaq və mərkəzi hökumətin həmin yerli özünü idarə etmə institutlarına nəzarət mexanizmlərini gücləndirilməsinə səbəb olacaq. Yəni, bir var nəzarət mexanizmi olsun mərkəzi aparatda mütləq olmalıdır, olacaq da unitar dövlətlərdə bu qəbul olunmuş bir qaydadır. Amma bir də var məsuliyyət mərkəzi hökumətin əlində olsun. Niyə? Deməli, səlahiyyətin varsa, səlahiyyətləri verirsənsə, yerli özünü idarə etmə institutlarına, onlar da seçici qarşısında məsuliyyət daşıyır və bu bir seçki mədəniyyəti, seçici mədəniyyəti, yerli özünü idarə etmə mədəniyyətinin formalaşmasına səbəb olacaq ki, bu da mənə elə gəlir ki, Azərbaycanın növbəti inkişaf mərhələsi üçün olmazsa olmazdır. Siz qeyd etdiniz icra başçılarının tutulmasını və işdən çıxartılmasıyla bağlı, amma onu da biz unutmayaq ki, statistikaya nəzər salsaq, 2020-ci ildə 3000-dən çox şikayət olunubdur. 2021-ci ildə bu, səhv eləmirəmsə, 7% daha artıq olubdur bu şikayətlər bələdiyyələrlə bağlı. Yəni, bələdiyyələrin fəaliyyətində olan nöqsanlarla bağlı edilmiş olan müraciətlər və hətta bizdə ölkədə bir neçə bələdiyyə rəsmlərinin saxlanılması, tutulması, həbs qəti imkan tədbirləri də olubdur. Bələdiyyələr bu işi yetərincə icra edə bilərlərmi? Çünki yeni bir qurum olduğundan bu sahədə onların təcrübəsi yetərli ola bilərmi? Əslində yeni deyil, 99-cu ildə yaradılıb. Yəni icra strukturu. Bəli, başa düşürəm, razıyam sizdən. Söhbət ondan gedir ki, çox təəssüf ki, bizdə bələdiyyələr ölü doğuldu, obrazı desək. Çünki bələdiyyələrin normal fəaliyyəti üçün tək səlahiyyətlərin olması azdır.
həm məsuliyyət məsələsi olmalıdır, həm vergi və maddi mənbələrə çıxış imkanları olmalıdır bələdiyyələrin. Bizdə bələdiyyələrin səlahiyyətlərini icra hakimiyyətindən faktiki asılı vəziyyətə gətirdilər 99-cu ildən üzvbəri. Seçilmişlər təyin olunmuşların əmrində çalışmağa başladı. Bu çox absurd bir situasiyaydı. Və buna görə də icra hakimiyyətləri daha güclü oldular, daha pullu oldular, maliyyə imkanlarına daha çıxış əldə etməyə imkanları, fürsətləri oldu. Bələdiyyələr də obrazı desək torpaq satan bir qurum kimi insanların yadında qaldı. Yəni vətəndaşların beynində belə həkk olundu ki, bələdiyyələrin ancaq torpaq satmaqla məşğuldur. Bu tək bələdiyyə institutunun belə deyək də günahı deyil. Biz buna gərək bu səlahiyyətləri verəydik, iş qabiliyyətini, imkanları yaradardıq, sonra nəsə tələb eləyərdik də biz heç nə verməmişik dövlət olaraq. Yəni Azərbaycan dövləti bələdiyyələrə səlahiyyət verməyib. Və ondan da nəsə tələb etmək, ondan nəsə gözləmək çətindir. Amma razıyam ki, təcrübə məsələsi, idarə etmə təcrübəsi məsələsi çox vacib məsələdir. Amma nə vaxtsa başlamaq lazımdır da bunu. Buna görə də bələdiyyələrin məsuliyyəti və səlahiyyəti çox aydın şəkildə yeni qanunvericilik aktlarında özündə ittifa etməlidir, yazılmalıdır, dəqiq şəkildə. Və vergilərin toplanması ilə bağlı və yaxud da vergi payı ilə bağlı müddəalar da olmalıdır. Bələdiyyənin pulu yoxsa işləyə bilməyəcək. Ona görə də bələdiyyələr, məsələn İstanbul bələdiyyəsinin büdcəsi Azərbaycanın büdcəsindən çoxdur. Azərbaycanın toplam büdcəsindən İstanbul bələdiyyəsinin dollar ifadəsində daha çoxdur. 18,6 milyard səhv eləmirəmsə dollar İstanbulun büdcəsidir. Azərbaycanın dollar ifadəsində büdcəsi təqribən 16,5, 17 milyarda yaxındır. 30 milyard manatdır, onu dollara çevirəndə təqribən belə bir rəqəm alır. Yəni sözünün canı odur ki, bələdiyyələrin səlahiyyətləri, məhsuliyyətləri və pulu olmalı. Və bundan sonra onlardan tələb etmək daha asan da olacaq. Və bunun da şah başında duran əsas bələdiyyətdə nəzarət mexanizmi seçkidir. Gərək seçki də doğru keçirilsin, düzgün keçirilsin. Və siyasi partiyaların, vətəndaşların yerli özünü idarə etmə orqanlarına marağı artsın. Bizdə bələdiyyələrə maraq yoxdur, seçkilərə maraq yoxdur, ümumiyyətlə yoxdur. Amma bələdiyyələrə heç yoxdur demək olar ki. Amma biz Avropa ölkələrini götürsək, hətta Amerika Birləşmiş Ştatlarını götürsək, yerli hakimiyyət orqanlarına seçkilər ümumi seçkilərdən heç də az maraq kəsb etmir. Əksinə, insanlar daha çox buna maraq göstərirlər. Çünki yerli özünü idarə etmə, hakimiyyət, hökumət deyəndə onlar birincisi bələdiyyəni nəzərdə tuturlar. Məsələn, Amerikada siz vətəndaşa yaxınlaşsanız, government soruşsanız, hökuməti soruşsanız, o Biden deməyəcək. O deyəcək öz bələdiyyə sədrini, qraflıq sədrini və yaxud da ən maksimum qubernatorunu deyəcək, ştatın qubernatorunu. Çünki hakimiyyət deyəndə onlar nəzərdə tutulur. Çünki onlar hər gün idarə etmə prosesində iştirak edirlər. Baden isə dünyanı idarə etmək üçün və ya da xarici siyasətçi necə deyərlər seçirlər. Bizdə belə bir bölgü yoxdur. Təbii ki, bunun yaranmasına illər lazım olacaq. Amma nə vaxtsa başlamaq lazımdır. Mənim düşüncəm bundan ibarətdir ki, ilkin olaraq bələdiyyələrin səlahiyyətləri öz ərazisində hansı formada iş görməklə bağlı konkret və net bunların səlahiyyətləri yazılmalıdır. Məsələn, nəqliyyat bunlara mı aiddir, yoxsa yox? Kommunal xidmətlər bunlara mı aiddir, yoxsa yox? Bizdə problem odur ki, məsələn, Bakıda yollarla bağlı, tıxaclarla bağlı, su ilə bağlı, işıqla bağlı, nə bilim, qazla bağlı problemlər olanda kimin yaxasından tutulacağı aydın deyil. Məsələn, Bakı şəhər icra hakimiyyətinə müraciət edirsən ki, niyə tıxac var? O deyir ki, mənim səlahiyyətim bir yerə qədərdir. Burada dövlət nəqliyyat agentliyi var, nə bilim, yol servis idarələri var, haransa qazırlarsa mənə heç demirlərdən qazırlar. Deyirsən, işıq niyə yoxdur, niyə filan yerdə işıq kifasilərlərlə verilir, mənə nə səlahiyyətim var ki, buna Azər işıq baxır, Bakı elektrik şəbəkə baxır, qazla bağlı eyni qaydada sokar baxır. Yəni, bax, bu məsuliyyət və səlahiyyətin dağınılıq şəkildə olmasını görür. Amma indi, əgər yeni bir sistemə keçəcəksə, məsuliyyət və səlahiyyət çox proporsional şəkildə, normal şəkildə bölünməlidir. Və biz bilməliyik ki, məsələn, Bakı şəhərinin təsərrüfatına kim cavab deyir? Bu seçilmiş mer olacaqsa, onun komandası olacaq, onun bir daxili komandada xalqla, insanlarla kommunikasiyalar olacaq və onlara hansısa bir formada izah etmək və hansısa bir qərarların qəbul olunmasında onlarla məsləhətləşmək olacaq. Çünki belə olmasa növbəti dəfə seçilməyəcək. Yəni, bu dünya, mənim, qədim Afinadan bəri, Romadan bəri ən effektiv üsuldur.
Bizdə elə bilirlər ki, nəzarət dövlətin funksiyasıdır. Xeyr, nəzarət vətəndaşın funksiyasıdır. Dünyada da belədir. Vətəndaş nəzarət edəndə effektiv olur. Vətəndaşın nəzarətinin də əsas aləti nədir? Seçki. Yaxşı, xoşuna gəlməyəcək, gələn dəfə seçməyəcək. Və salam. Yəni, bunu biz başlamalıyıq. Müəyyən səlahiyyətlərlə, müəyyən vergilərlə. Məsələn, bir çox sistemlər var da, modellər var. Bəzi ölkələrdə bələdiyyə ərazisində yığılan əlavə dəyər vergisinin bir hissəsi bələdiyyə büdcəsində keçirilir. Çünki o ərazidə əlavə dəyər vergisi yığılır. Bəzi ölkələrdə xüsusi vergi növü olur ki, məsələn, bələdiyyələrin büdcəsinə ayrıca bir vergi növü müəyyənləşdirilir. Müxtəlif üsullar var. Bunu asandır, bunu tapmaq olar. Amma Azərbaycanın indiki bələdiyyələrinin büdcəsi biabırçılıqdır. Bir Rizə bələdiyyəsinin büdcəsi, balaca şəhərdir də, Türkiyədə, Azərbaycanın bütün bələdiyyələrinin büdcəsindən çox. Yəni, bu o deməkdir ki, sənin pulun yoxdursa, sənin deməli pulun yoxdursa iş görmə qabiliyyətin olmayacaq. İş görmə qabiliyyətinin olması üçün səlahiyyət lazımdır. Səlahiyyətin olması üçün məsuliyyət lazımdır. Bütün bunlar bir-birinə bağlı məsələlərdir və mənə elə gəlir ki, biz artıq buna start verməliyik. Bunun başqa yolu yoxdur. Yerli öz idarəetmənin gücləndirilməsi bir çox problemlərin həllinin açarıdır. Bəs necə düşünürsünüz? Səlahiyyətlərin ötürülməsi mərhələsi, yəni birdən-birə mi baş verməlidir, yoxsa bunun bir pilot forması olmalıdır ki, bir rayonda və ya bir neçə ərazi bölgəsi üzrə olunsun, baxılsın, bunun effektivliyi yoxlanılsın və ona uyğun şəkildə keçsin. Bu necə ola bilər? Mən anlayıram ki, bəzi çəkincələr var. Alınacaq, alınmayacaq, necə olacaq. Ola bilər ki, keçid dövrü üçün, məsələn 5 illik bir keçid dövrü, bir müddəa qoyulur konstitusiyaya, prezidentin yerlərdəki səlahiyyətli nümayəndələrinin daha çox səlahiyyətləndirilməsi mümkün ola bilər. Məsələn, prezidentin, mərkəzi hökumətin daha böyük səlahiyyətləri ola bilər. Bələdiyyələrin işinin dizayn olunması ilə bağlı. İlk mərhələdə. Bu da buraxıla biləcək səhvlərin qarşısına alınma mexanizminə çevrilə bilər. İlkin mərhələdə. Amma 5 ildən artıq olmaz. Əgər bu daim olacaqsa, bu bələdiyyənin bələdiyyədə mahiyyətini, fəlsəfəsini öldürəcək. Ona görə keçid mərhələsi üçün ola bilər ki, mərkəzi hökumətin kifayət qədər səlahiyyətlər məsələsi artırılsın. Amma bir yerə qədər və bu keçid dövrü bitəndən sonra mərkəzi hökumətlə bələdiyyələrin, şəhərlərin, merilərinin səlahiyyətləri arasında çox aydın cizgilər olmalıdır. Necə ki, biz bunu Türkiyədə görürük də, məsələn, qardaş Türkiyədə görürük. Türkiyə unitar dövlətdir. Biz ilk dəfə bizim təşkilat 2013-cü ildə yerli özün idarəetmələrlə bağlı ellərin yaradılması, hətta biz ad da təklif eləmişdik ki, Azərbaycan bizim proqramda 16 idi, indi 14 prezidentin fərmanında oldu. 16 elin yaradılması, hətta el başçılarına Elbəy adının verilməsi, rayonların adının oba olması. Bəli, bax, belə bir təklif. O vaxt bizim üzərimizə ən çox gəlinən məsələ ondan ibarət idi ki, bu separatizmə yol aça bilər. Amma əslində tamamilə əksinə, bu tamamilə fərqli yerli özünü idarə etmə modelinin böyüməsi, artması ölkənin bir-birinə daha çox sıx bağlanmasına səbəb ola bilər. Və bu da çox ciddi, uğurlu bir modellərə səbəb ola bilər. Məsələn, çünki 14 iqtisadi rayonun sərhədlərinə baxanda görürük ki, orada etnik məsələ ümumiyyətlə yoxdur. Yəni, heç bir belə etnik problem yoxdur. Azərbaycanda zaten belə bir problem yoxdur. Və bunun da qarşısını almaq üçün və ümumiyyətlə gələcəkdə hansısa bir formada irəli çıxmaması üçün məhz bələdiyyələrin səlahiyyəti ilə mərkəzi hökumətin səlahiyyəti arasında normal ağlabatan bir balans yaradılmalıdır. Yerli hakimiyyəti, yerli özün idarə etmə orqanlarının səlahiyyətlərinə olmalıdır. Nəqliyyat problemləri yerli sahədə, təmizlik, ekoloji problemlər, işıq, kommunal problemlər hamısı və yaxud da yerlərdə mədəni tədbirlərin təşkili, hansısa bir formada müəssisələrin yaradılması yeri gəlmişkən bu çox vacib məsələdir. Məsələn, bizdə qanunvericiliyə görə bələdiyyələrin müəssisə yaratma səlahiyyəti var, bu gün də var. Amma bir dənə siz elə müəssisə tapa bilməzsiniz ölkə ərazisində. Çünki onun işlək mexanizmi yoxdur. Amma məsələn, İstanbul bələdiyyəsini götürsək, Ankara bələdiyyəsini, İzmir bələdiyyəsini götürsək, yüzlərlə birgə müəssisəsi var. Xarici dövlətlərlə də birgə müəssisəsi var. Ölkə daxili bizneslə də birgə müəssisələri var. Bu da yeni iş yerləri deməkdir, iqtisadi fürsətlər deməkdir. Yəni, bax, bu çox vacib bir məsələdir ki, məsələn, indi prezident çıxışlarında tez-tez deyir ki, yerli icra hakimiyyətlərini başçılarına tapşırır ki, gedin xarici investorlar cəlb edin, məsələn, ölkə. Bu mümkün deyil indi ki, qanunvericiliyə görə. Mənim icra başçısı kimi, mənim bu səlahiyyətim yoxdur.
ki mən xarici investor gətirim. Nə deyəcəm xarici investora? Sabah məni işdən çıxarda bilərlər. Mən gətirdim, sabah da məni işdən çıxartdılar. Amma bələdiyyələrin niyə görə bu daha rahat olunur? Çünki bilirsən ki, məsələn bu 5 illik seçim. Sən də gedirsən bir investorla. Bəli, bəli, bəli. Gedirsən xarici investorla danışsan, həm qanunvericilik zəmanəti verirsən, həm də sənin bələdiyyə sədri olaraq 5 illik bir bonusun var necə deyə və növbəti dəfə seçilmək şansın var. Əgər yaxşı işləsə. Bax bunların hamısı idarəyəm biz özümüzdən velosiped icad etməli deyilik. Dünyanın keçdiyi yol var və Azərbaycan reallıqları var. Dünyanın keçdiyi yolu Azərbaycan reallıqlarına adaptasiya edərək, müəyyən düzəlişlərlə biz bunları qəbul etməliyik. İnkişafın, rifahın yolu bundan keçir. Bax, son olaraq daha bir sual verim. Müəyyən məqamlarına toxunduq biz danışarkən, amma istəyirəm bir qədər də konkretləşdirək. Hamısı müsbət və mənfi nəticələr ola bilər, əgər bələdiyyələr səlahətləndirilib, mer seçkisi olarsa, bunun mənfi, müsbət tərəfləri nələr ola bilər? Müsbət tərəfləri haqqında kifayət qədər danışdıq. Mənfi tərəfləri nə ola bilər? O ola bilər ki, bizdə seçki və seçki mədəniyyəti tam formalaşmıyor. Seçici mədəniyyəti formalaşmıyor. Çünki cəmiyyət ideoloji deyil. İlkin mərhələdə ola bilər ki, hansısa bir şəhərlərdə, qəsəbələrdə mənim pullu insanlar qalib gəlsin. Seçicilərin pul, səsini pulla alsın. Belə demək, bunun üçün də qarşısını ala biləcək mexanizmlər olmalıdır, nəzarət mexanizmləri olmalıdır. Hətta mən düşünürəm ki, ilkin mərhələdə proporsional seçki daha önəmlidir. Partiyaların namizədi daha önəmlidir ki, onların məsuliyyəti olsun öz namizədləri qarşısında, öz namizədləri ilə bağlı vətəndaşlar qarşısında. Yəni, öz məsuliyyətlərini hiss eləsinlər ki, məsələn, bu adam işləyə bilmirsə, filan partiya günahkardır. Bax, bununla bağlı mənfi cəhətləri o ola bilər ki, bu mədəniyyət hələ bizdə formalaşmayıb deyə, seçki, seçicilik mədəniyyəti formalaşmayıb deyə, müəyyən negativ fəsadları ola bilər. Məsələn, 90-cı illərdə Rusiyada Yeltsinin ilk demokratik keçirdiyi seçkilərdə bir də baxdılar ki, yerli icra hakimiyyətləri, qubernatorlar, o vaxt seçkili idi qubernatorların çoxu, merlər keçmiş kriminal elementlərlə doldular. Yəni onlar hətta onların adına belə də Malinova rəngdə pəncəklər də geyinirdilər, qızıl sep də asırdılar. Yeni ruslar adı yarandı 90-cı illərdə. Bu neqativ tərəfi oldu, bəli, belə bir təcrübə var, amma biz bunu insanlara öyrətməliyik də. Bir dəfə səhv eləyə bilər seçici. Demokratiya səhv etməyi özündə ehtiva edən bir prosesdir. Yəni demokratiya demək deyil ki, səhv olmayacaq. Demokratiyanın üstünlüyü odur ki, o səhvi düzəltmə imkanları olur. Yəni, ona görə də Azərbaycan ola bilər səhv eləsin, ola bilər hansısa bölgədə heç bir belə deyək də biliyi bacarığı olmayan populist kimsə seçilsin. Amma bu bir iş deyə biləcək, iki iş deyə biləcək də. Sonra iş deyə bilməyəcək. Ya xalq onun istifasını tələb eləyəcək, yeni erkən seçkilərə getməsini tələb eləyəcək, ya da növbəti seçkilərdə səs verməyəcək. Yəni bundan başqa nəzarət mexanizmi yoxdur. Sadəcə yoxdur. Hətta məsələn, ərzaq təhlükəsizliyində də bu belədir, qiymətlərin məsələsində də bu belədir. Dövlət, Azərbaycan dövləti vətəndaşa güvənməyi və vətəndaşın nəzarət mexanizmində önəmli rol oynadığını anlamalıdır. Məsələn də elan verirlər başqa bir sahədən misal gətirsək ki, vətəndaşlar ərzaq təhlükəsizliyi ilə bağlı, məsələn, vaxtı keçmiş ərzaqlarla bağlı nəzarət etməlidir. Doğru tezisdir, amma həyata keçirilməsi mümkünsüzdür ona görə ki, dövlətin xüsusi bir qurumu var, onun səlahiyyəti var. Ki, getsin dükanlarda araşdırsın ki, bunun nəyin vaxtı keçib, nəyin vaxtı keçməyib. Oradakı korrupsiya elementlərini bir kənara qoysa, fiziki olaraq da bu mümkündür. Həmin qurumun 110 işçisi var məsələn. Tək Bakı şəhərində 18 min pərakəndə satış mağazası var. Bu bir işçi. Tapşırılsa ki, sən mağazaları yoxla, onun payına düşən mağazaları yoxlayıb qutarmaq üçün 4 il vaxt lazım. Bir işçiyə. Yəni, bu mümkün deyil axı. Deməli, bu nə lazımdır? Vətəndaşa güvənmək lazımdır ki, vətəndaş haradasa görsə ki, xama var, vaxtı keçib, şəkilini çəkir, göndərir və vətəndaş nəzarət edir. Çünki alıcılardır maraqlı olan bu məsələdə. Eyni şey də bələdiyyələrə aiddir. Vətəndaş və seçici maraqlı olmalıdır ki, bələdiyyə sədri, bələdiyyə üzvləri doğru işləsin, düzgün işləsin. Və bunun üçün də vətəndaşa güvənmək lazımdır. Ona seçib seçilmək hüququnu tanımaq və gücləndirmək lazımdır. Bir dəfə səhv eləyəndə də bunu bəhanə etmək yox, bundan nəticə çıxartmaq lazımdır. İndi dünyada gedən proseslərə baxırıq da elə ölkələr var ki, elə insanları deputat seçirlər, baş nazir seçirlər ki, məsələn bir 10 il bundan qabaq onlar heç hansısa bir idarədə rəhbər ola bilməzdilər. Bu o deməkdir ki, demokratiya həm səhv etmək, həm də səhvi düzəltmək
düzeltmeye özünde ihtiva eden bir prosestir. Biz buna güvenmeliyiz. Başka yolumuz yoktur.